Əvvəla qrupda olan bütün xanımları ürəkdən təbrik edirəm. Yaxşı ki varsınız. Həqiqətən düzdür, bəzən xanımlarla çox çətin olur. Amma o söz var, deyir, sizinlə çətindir, amma sizsiz mümkün deyil. Ona görə yaxşı ki varsınız. Xoşbəxtlik arzu edirəm. Daha-daha hər il, daha da xoş illərə. Yəni mən biraz təbrik məsələsində biraz zəifəm. Çox da elə şaşalı təbriklər edə bilmirəm, amma həqiqətən ürəyimdən bu dilimdəki sözlərdən daha çox arzular gəlir. Ona görə siz özünüz beyninizdə konvert edin də nə demək istədiyim. Çox sağ olun, mənim çox incəsiz. Sağ olun, beyniniz. Oldu, başlayaq. Çətdə açaq gözümüzün qabağında qoyaq. Aha. Deməli, biz bugün klaslarla tanış olacağıq. Funksiyalar məncə məlum məsələdə qəliz bir şey deyildi. Düzdür, biraz qaydalar filan çoxdur. Yəni, argumentlər belə olanda belə olur, elə olanda elə olur. Bunları artıq görmüşük, bilirik. Amma biz indi bugün, deməli, klaslarla tanış olacaq. O, obyekt yönlü proqramlaşmayla. Amma bu o demək deyil ki, biz artıq funksiyalardan filan qopduq, öyrəndiklərimizdən qopduq. Xeyr, biz yenə də onlarda qalmağa davam edirik, sadəcə biraz fərqli yöndə istifadə edəcək onları. Obyekt yönlü proqramlaşma nədir? Ümumiyyətcə, obyektlər nədir? Real həyatımız elə başdan ayağa obyektlərdən ibarətdir də. Yəni, özümüz də daxil olmaqla, insan da daxil olmaqla, yəni, hər şey obyektdir. Adi stakan belə, nə bilim, ağac, insan, hər şey obyektdir. Və insan elə, insan beyninin quruluşu, beyin quruluşu elədir ki, obyektlərlə nəyisə təsəvvür eləyəndə daha yaxşı planlar qura bilir. Misal üçün, deyək ki, bir zavod, bir mexanizm qurmaq istəyirsiniz, bir maşın qurmaq istəyirsiniz də, yaratmaq istəyirsiniz. İnsan onu dərhal obyekt kimi təsəvvür edir ki, bu maşın olacaq, bunun nə hansı detalları olacaq. Fikir verirsiniz, detallar deyirəm. Yəni, o detallar da yəni, maşın obyektinin nə idi? Üstündə olacaq o mülkiyyətində propertiləridir. Sonra bu maşının nə inəyəcək? Hərəkət edəcək. Görürsünüz, həmin obyektdə artıq həyat, yəni hərəkət əlamətləri, həyat əlamətləri vermiş oluram ki, bu obyekt hərəkət də eləyə bilir. Elə də baxıblar ki, insanlar belə yaxşı düşündüyünə görə proqramlarımız nədir? Proqramlar da real həyatın, real həyatda olan işləyişin, mexanizmin virtual formasıdır də. Sanki, yəni hər şey o deyirək, kompüter real həyatdan bizi qopardır. Niyə? Çünki real həyatda olan hər şeyi virtuallaşdıra biliblər. Virtuallaşdırmağı da necə bacarıblar? Bax, bu şəkildə yanaşaraq. Halbuki kompüter sıfırdan birlə düşünür də, yəni integerdir kompüterdə hər şey. Amma insana rahat olsun deyə proqramlaşma dillərində çıxardıblar, variablar filan. Amma daha da rahat olsun deyə, hansı ki o real həyatda olan şeyləri proqram şəklində virtuallaşdıra bilsin deyə, obyekt anlayışını gətiriblər proqramlaşdırmaya. Yenə də yadımıza saxlayaq ki, low level-də, aşağı səviyyədə, maşın səviyyəsində yoxdur belə bir şey. Amma insana rahat olsun deyə, yuxarı səviyyədə obyektlər var. Biz indiyənə qədər öyrəndiyimiz bütün data tiplər, datalar istifadə etdiyimiz, istəyir integer olsun, bir dəqiqə üzr istəyirəm. Hə, markdown eləmişəm. Hə, istəyir integer olsun, istəyir float olsun, istəyir string olsun, istəyir list olsun. Sən demə, bunlar da obyekt imiş. Bunlar da obyekt imiş. Hətta və hətta dünən gördük ki, funksiyaların özləri belə obyekt imiş. Sanki necə ki, on obyektini, string obyektini, salam obyektini, bax qəsdən obyekt deyirəm, obyektini biz bir boşqaba yerləşdirirdik, yəni bir dəyişənə yazırdıq.
Sen demə funksiyalarımızın özləri də bir obyekt kimi öz funksiyalara adlar verir. Sən demə o da bir dəyişən imiş. Biz funksiyamızı bir bütöv bir obyekt kimi yaradıb qoyulmuşuq o boş qapların içinə. Yəni funksiyaların özü belə obyektdir. Bunu yadımıza saxlayaq. Amma bu obyektlər yəni dilin özünün təyin elədiyi, dilin özünün içərisində gələn hazır obyektlərdir də. Dil onu dəstəkləyir. Yəni bilir ki, integer obyektinin obyekt olaraq içində nələr olmalıdır. Biz bilirik ki, məsələn, maşının içində hansı detallar olmalıdır. Interpretator da bilir ki, integer obyektinin içində hansı detallar olmalıdır. String obyektinin içində hansı detallar olmalıdır. Bir də proqramlaşma dilləri bizə imkan verir ki, dilin özünün təyin etmə, yəni interpretatorun tanımadığı obyektləri də biz yarada bilək. Özümüz insan olaraq ağlımıza gələn istənilən obyekti yarada bilək. Misal üçün, istəyirəm ki, bir tort obyekti olsun. Bu tort, yəni bir tort obyekti olsun və mən o tortu qoyum boş qabın içinə, bu, yəni variable-ın içinə, o variable mənim tortumu təmsil eləsin. Bu tortun olsun, misal üçün, şirinlik, daha doğrusu dad. Mən dad deyəndə şirin desin, nə bilim, çəki deyəndə desin filan qədər və s. Belə bu tipli, yəni ağla gəlməyəcək, yəni insanın ağlına gələ biləcək digər obyektləri insan yarada bilməsi üçün proqramlaşma dillərində, yuxarı səviyyəli dillərdə bu imkanlar var. Amma interpretatora biz onu tanıtmalıyıq ki, mənim obyekt interpretator integeri tanıyır, stringi tanıyır, amma mənim ağlıma gələcək obyekti bilmir axı, tanımır ki, bilmir ki, onun içində nələrin olmağını mən istəyirəm. Nələrin olmağını istədiyimi mən əvvəlcədən interpretatora bildirməliyəm. Ki, bax, mən obyekt istəyirəm olsun. Bu obyektin filan, misal üçün, 4 dənə təkəri olsun, filan rulu olsun və s. Kremi olsun və tort obyekti düzəltmək istəyirəm. Bunun kremi olsun, nə bilim, nəyə olsun. Deməli, mən əvvəlcədən interpretatora tanıtmalıyam ki, obyektimin xüsusiyyətləri necə olmalıdır. Ondan sonra interpretator onu tanıdandan sonra interpretatordan istəyəcəm ki, qardaş, baxsa, sənə tanıtdığım o obyekt var idi, istədiyim obyekt. İndi o həmən obyekti fiziki olaraq yarat mənə ver. Bax, bu tanıtma məsələsi... Klas deyilən bir anlayış var. Onun vasitəsi ilə baş verir. Bu klas, klası nəyə də bənzədə bilərik? Reseptə bənzədə bilərik. Sanki interpretator bir power-dır, aşbazdır. Biz ona bir resept hazırlayıb verməliyik ki, qardaş, bax, bu reseptdə olan şeyləri sən istifadə edərək mənə hər dəfə, mən istəyəndə nəsə bişir verir. Tort misal üçün resepti verir power-a ki, ala, bax, bu reseptimi götür, oxu, aha, power oxuyur, aşbaz oxudu, onu başa düşdü, yanına saxladı. İndi mən ona aşbaza deyirəm ki, mənə tort ver. O resepti əsasən mənə tort hazırlayır, verir. Reseptin özü obyekt deyil. Reseptin özü sadəcə tanıtmaq üçün bir vasitədir. Aşbaza ki, mən nə istəyirəm. Amma istədiyim hazır məhsul artıq obyektdir fiziki olaraq. Misal üçün, bax belə, class, bu hal-hazırda mən tort hazırlamıram, mən tortun reseptini sanki hazırlayıram, interpretator tanısın deyə. Deyirəm, mən tort istəyəcəm sənlə. Bu tortun olacaq krem, olacaq kremi. Hələ ki, bilmirəm. Yəni, başlanğıcda krem olsun. Sonra nələr olsun? Tortun olsun, dapustim. Başqa nəyə olur? Elə şeydən misal çəkirəm ki, hansı özüm zəifəmi? Xəmir olur. Hə,
Xəmir, xəmir, xəmir olsun. Buna da nan deyək, default dəyər verirəm. Meyvələr. Buna false deyək, olsun olmasın. Hündürlüyü. Meyvə olsun olmasın. Sonra dad, default deyirəm şirin olsun. Okey. Bax, mən bu klası yaratdım. Necə ki, funksiyanı işlətməmişdən qabaq. Mən funksiyanı birinci yaradırdıq da, define eləyirdik. Ki, interpretator tanısın ki, bu funksiya nə iş görəcək. Ondan sonra onu hər dəfə mötərizə ilə, dəfələrlə çağıra bilirdik. Elə də klası bir dəfə yaradırıq. Yarandı. İndi mən artıq aşbaz, yəni interpretator bilir ki, tort istəsəm ondan nə verəcək mənə. Deyirəm ki, mənə tort ver. Yazıram tort, qarşısına funksiya ki, mötərizə qoyuram. Amma bu funksiya deyil, bu tamamı başqa şeydir. Tort, sanki, indi mən run eləsəm bunu, tortu bişirəcək. Bişirdi, hazırladı. Yəni ki, necə, nə demək istəyirəm ondan? Dolayısı yolla. Fiziki olaraq artıq tort obyektim yarandı və rəmə düşdü. Fiziki olaraq artıq o var. Sadəcə, bax, indi rəmə düşdüyünə görə mən əlaqəni itirməmək üçün bunu da hansısa bir dəyişənə mənimsətməli idim də, düzdür mü? A dəyişənində mənimsədirəm. Bax, belə. Tortu deyirəm, bax, burada nə, buranı interpretator görən kimi nə başa düşür? Başa düşür ki, mən ona verdiyim resept, reseptin adı nə idi? Tort. Tortun qarşısına mötərizəni görən kimi bilir ki, bu reseptin əsasında tez tort bişirmək lazım. Bişirir və onu qoyur boşqabın içinə, A boşqabının içərisinə. Artıq A boşqabının içərisində tort var. Hətta ID ilə də baxa bilərik, rəmdə hara düşüb. Rəmdə bax, bura düşüb. İçindəki, bax, bu dəyərlər var idi. Bunlara property deyirlər. Property, mülkiyyət. Propertylər. Baxaq görə kremi nədir? Print eləyirəm sadəcə. Print a krem. Nandır. Xəmir. Bu da nandır. Meyvə. False. Dad. Şirin. Əla. Bəs bunları mən indi istəyirəm ki, dəyişim. Deyirəm ki, qardaş, düz deyə reseptə yazmışdım lan, amma buna biraz krem qat da, yəni sən mənə nə vermisən. Onda nə inir? Aşbaz. Aşbaza deyirəm ki, ala krem, buna nə bilim, 5 kilo krem qat. Mən qaymaqlı da deyə bilər. Hə, necə? Qaymaqlı deyə. Hə, yəni, indi qaymaq nədir? Tortu? Qaymaqlı krem, hə, elə krem. Hə, qaymaqlı krem, yaxşı. A, xəmir. Xəmir olsun da 10 kilo xəmir. Tam çox böyük tort olacaq da. A, meyvə. True olsun. Dad da, A, dad. Deyirəm ki, çox şirin sevmirəm, qoy turş, məzə olsun. Kəm şirin. Kəm şirin olsun. Əlavə, sonradan, mən tortun bütün dəyərlərini dəyişdim. Amma, dostlar, dolayısıyla baxaq, yəni, bura olmasaydı, bu klas olmasaydı, bunlar əslində nələrdir? Dəyişənlər deyil, elə bildiyimiz dəyişənlərdir. Bildiyimiz dəyişənlərdir, sadəcə klaslar, daha doğrusu obyektlər həmən dəyişənləri qruplaşdırır öz içərisində saxlayır. Qruplaşdırır öz içərisində saxlayır. Yəni ki, bax, iki dənə tort bişirəcəm indi. A1 boşqabını, birini A1 boşqabına qoyuram, birini də A2 boşqabına və gəlin bunların ID-lərinə baxaq. A1 Print ID A2. Fikir verirsiniz, ikisi də ayrı-ayrı, fiziki olaraq ayrı-ayrı obyektlərdir. Yəni, ayrı-ayrı tortlardır. Amin, nesil?
A1 top A2 top. Aha. Yaradıq bunları. İndi A1'in bax A1 tortunun bütün dəyişənlər dəyərlərini dəyişdim. İndi A print A1 krem desəm 5 alacaq. Nə bilim A1 dad desəm kəmşirini alacaq. Amma bu variable'lar, bu variable'lar A1 tortunda ona məxsus variable'lardır. A2 tortunda da A2 tortuna məxsus variable'lar. Yəni fiziki olaraq artıq ayrı-ayrı hərəsinin öz property'ləri var, mülkiyyəti var. Aydındır. Yəni ki, düzdür. Klaslar variable'ları sanki cəmləyir, bir yerə yığır. Amma bu variable'lar hər bir obyektin özünə məxsus olur. Yəni o tort bişiriləndə artıq onun içindəki variable özünə məxsusdur. İkinci tort bişiriləndə o ikinci tortun variable'ları özünə məxsusdur. Sadəcə obyektin içində olanda istifadə edəndə variable, ona variable demirik, property deyirik. Property, mülkiyyət. Property. Bax belə. Bunlar property'lərdir. Aydındır. Bax indi sübut eləmək üçün ki, ayrı-ayrı variable'lardır bunlar. Bax iki dənə tort yaratmışam. Birinci tortun variable'larının dəyərlərini dəyişdim. Görsünüz A1 dot kəmşirin qaytarır. Amma A2 dada baxaq. Hələ də şirin qalıb. Çünki mən onu dəyişməmişəm hələ ki. Turş desəm, artıq A2-nin dadı turş olacaq. A1-in dadı hələ də kəmşirin. Aydındır, tamam ayrı-ayrı şeylər. Çətin anlayış deyil də. Çətin başa düşünmür məndə. Hə. Amma dostlar, mən neynədim? Mən obyekt yaranandan sonra onun dəyərlərini, onun ayarlarınla oynadım. Belə deyək. Yəni ki, obyekt dünyaya gəldi, doğuldu. Fiziki olaraq artıq var. Olandan sonra mən onun dəyərlərini dəyişdim. Amma burada hələ obyekt yaranmamışdan onun planında mən ona dəyərlər vermişəm. Amma hələ obyektin özü yoxdur ortalıqda. Obyektin özü yoxdur. Buna həmişə fikir verək. Obyekt yaranmamışdan qabaq ayrı bir şeydir. Yəni, klasa baxanda biz obyekti təsəvvür edirik. Amma hələ obyekt yoxdur. Obyekti yaratmaq üçün obyekt gələcəkdə yaranacaq. Amma burada artıq obyekt yaranıb və bu sətirdən etibarən artıq həmən obyekt fiziki olaraq var. Bunu yadınızda saxlayın. Çünki növbəti dərslərdə mən bəzi dediyim şeylərdən tüklə etmişəm, taviz verəcəm. Yəni ki, yəni statik tiplər, statik metodlar keçəcək. Onlar obyekt yaranmamışdan qabaq yaranan property'lər olacaq. Yəni ki, ora çatanda bu yaranma, zamanlama məsələsi vacib rol oynayacaq da onu başa düşmək üçün. Okey. Tak. Yəni, başa düşüldü də, mən resepti verdim, oxuddum aşbaza. Aşbaz gördü ki, belə bir tort pişirmək mümkün imiş. Yəni, mən öz beynimdəki ideyanı klas şəklində interpretatora tanıqdım ki, bax, belə bir şey istəyirəm mən fiziki olaraq. Burada isə iki dənə həmən o beynimdəki ideyadan iki dənə obyekt istədim. Yəni ki, o beynimdəki ideyadan təşkil olunmuş bir obyekt istədim və mənə yaratdı, verdi. Artıq çünki bunları verməsəydim, o nə bilsin mən necə bir tort istəyirəm, içində nələr olsun. O dediyim interpretatordan söhbət gedir. Bunlar da bu da propertilərin sonradan dəyişdirilməsidir. Obyekt yaranandan sonra dəyişdiririk. Okey. Biri də var ki, obyekt yarandığı anda mən bax bunların dəyərlərini verirəm. Yəni ki,
nə doğulmamışdan qabaq, nə də doğulandan sonra, yaranandan sonra. Tam elə yaranma anında mən o istəyirəm ki, property bax burada yaranmamışdan qabaq bu dəyərləri planlaşdırmışam ki, bunlar olsun. Burada isə yaranandan sonra bu dəyərləri vermişəm, ayarlarınla oynamışam da obyektin. Amma indi istəyirəm ki, yaranan anda nəsə olsun. Yəni o dəyərləri yaranan anda verim. Onda mən klasımda bir dəyişiklik eləməliyəm. Hə, deyəsən tələsdim. Yaxşı, qoy deyim bunu. Hər bir klasın yaranan anda def-lə nəyi təyin edirdik? Funksiyaları, düzdürmü? Amma həmən defləri klasların üçün necə ki variable-larla əvvəldən tanış idik, amma gördük ki, indi bu variable-ları klasın, yəni obyektlərin içində də istifadə eləmək olurmuş. Amma adı dəyişir, property olur. Elə də funksiyaları biz obyektlərin içində istifadə edə bilirik. Bu funksiyalar obyektdə olan zaman bunlara funksiya yox, metod deyirlər. Sərbəst olduğu halda funksiya deyirlər, amma obyektin içində olduğu halda buna metod deyirlər. Deməli, bu tortun xüsusi bir funksiya yaradıram. İstədiyim funksiyaları qoya bilərəm də, metod. İndən sonra klasın içində olanda bunlara metod deyəcəm. Propertilərə də variable deməyəcəm, property deyəcəm. Yəni ki, siz əlaqəni itirməyin sadəcə beyninizdə. Bilin ki, property deyəndə elə variable-ı nəzərdə tuturam. Metod da deyəndə funksiyanı. Tak, deməli, Python interpretatoru deyir ki, tortun içərisində elə bir funksiya yarat ki, elə bir metod yarat ki, onun adı, bax, belə olsun, init olsun. Başqa ad qoya bilərsə nə deyir, amma mən onu tanımayacağım da, bilmeyeceğim. Bu init'in birinci parametrini hələ ki boş verin, ona birazdan gələcək. Birinci parametrinə self yazırıq, amma qalan hər şey bildiyimiz adi metoddur. Selfi hələ sanki görmüşsünüz də, gözünüzdən kənara qoyun. Fikir verməyin yəni buna. Baxın, print obyekt yarandı. Klasımı təzdən define edirəm, təzdən oxudum interpretatora. İndi bu tortları yaradıram. Bu buranı belə silim. 2 dənə tort yaradıram təzdən. Oba, nə baş verdi? Obyekt yaranan anda interpretator deyir ki, obyektimin, yəni reseptdə sən belə bir metod yaz. Belə bir funksiya qoy obyektə. Mən obyekti yaradanda bunu çağıracağım. Sadəcə adını belə qoy ki, mən o adla çağırıram. Da başqa adla qoysan, görsəm yoxdur, çağırmayacağım, işləməyəcək sənin klasın. Yəni, yaranan anı tutmaq üçün xüsusi bir metod yazdım. Onun da adı olduğu obyekt yarandı. Yaxşı, bu adi funksiyayla çox da fərqlənmirsə, onda mən funksiyalarım argumenti var idi, da giriş hissəsi var idi. Buna da nələrsə qoya bilərəm mi? Əlbəttə ki, A, B, C, gəlin belə eləyək də, A vurulsun, B vurulsun, C. Bax, indi bir də rəna eləyirəm. İndi tortu yaradanda self-ə hələ boş verin. A-ya, B-ya, C-yə mən 5, 10, 15 ötürürəm. Buna da 20, 25, 30, nəsə belə bir şey ötürək. Baxın, birinci obyektim yarananda 5-i vurdu 10-a, 10-u vurdu 15-ə. Belə bir şey yazdı. İkinci obyektim yarananda da. Demək ki, ideya başa düşüldü nə idi? Yəni, obyekt yaranan anda işləyən bir metod var imiş. Yaranan anda. Bayaq indi bir istəyim oldu də ki, obyekt yaranandan sonra onun ayarları ilə oynaya bilirəm. Dəyişə bilirəm onun
metodlarını, daha doğrusu dəyərlərini. Amma mən istəyirəm ki, obyekt yarananda həmən dəyərləri verim. Artıq bax bundan istifadə eləyə bilərəm. Düzdür mü? Bundan istifadə eləyə bilərəm. Əlbəttə ki, bir dənə problem var. Bir dənə problem var ki, bax bu, deyək ki, bax, kremə nəsə ötürmək istəsəm, bir dənə tox tərəkə saxlayaq, qarışıqlıq olmasın deyə. Bax, krem propertisinə nəsə bir şey ötürmək istəsəm yaranan anda, deyək ki, birinci argumentə yazaq. Sonra xəmirə nəsə ötürmək istəsəm, yazaq qara un. Sonra meyvəyə meyvə olsun mu, olmasın mı? Deyirəm olsun. Dad kəmşirin. Bax belə. Bunları property kimi, bunları argument kimi ötürdüm, hara gəlib düşəcək? Bax, bu initə gəlib düşəcək. İndi gəlin hərəsi, bax, bunların hamısını tutacaq argumentlər qoyaq girişə. Buna deyirəm xəmir, buna deyirəm x, buna deyirəm, daha doğrusu buna k deyək, buna x deyək, buna m deyək, buna da d deyək. Aha, 10 gəlib k-ya düşəcək, qara 10 gəlib x-ya düşəcək, bunu hərə söz yerinə düşəcək. Yaxşı, ben bunları əldə elədim. Amma bunlara gələn dəyəri, bu girişdə dayanan boşqabların içərisində çöldən gələn dəyərləri bunlara necə mənimsədim? Necə eləyim? Bunlar artıq adi dəyişən deyillər. Bunlar obyekt yaranandan sonra obyektə məxsus dəyişənlər olacaq. Obyektin özünə məxsus dəyişənlər olacaq. Mən sadəcə belə krem yazıb, belə bir şey eləsəm, yəni kanı götürüb kremi mənimsətsəm, bu krem dəyişəni var. Krem dəyişəni olacaq bu funksiyanın lambda ilə yox. Lambda funksiyanın qısa yazılışıdır. Lambdanı yadımızdan çıxardaq. Burada lambda işləmir. Burada lambda lazım deyil ümumiyyətcə. K-ya gələn dəyəri mən krem dəyişəninə mənimsətdim. Amma bu krem deyil. Necə ki, bax, funksiyanın çölündə yazılan yadımızdadır da bu. Klasları qoyaq hələ ki qırağa. Bu dəyişənlə, bu dəyişən eyni deyil. Bu funksiyanın lokal dəyişənidir. Bu isə funksiyadan çöldə olan dəyişəndir. Yəni, içərdə lokal dəyişən yaranırsa, eyni adlı olsalar belə. Eyni deyillər bunlar. Yadımızdadır, dünən keçmişik. Elə də mən həmən şeyi burada elədim. Burada krem bərabərdir K deməklə, bu dəyişənə mən nəsə mənimsətmiş olmuram. Bu olur init funksiyasının, hələ ki funksiya deyirəm də, init funksiyasının lokal dəyişəni. Qardaş, initdən kənarda bu mümkün deyil, yoxdur. Initin içində yaranacaq, K-ya nə düşübsə, kremə də onu mənimsədirəm. Amma o krem initin lokal dəyişənidir. Mən yenə də bunu dəyişmiş olmuram. Bax, bunu dəyişmək üçün obyekti insanı götürək də, İnsanın propertiləri nələrdir? Ürək, nə bilim, göz, qulaq, ciyər və s. Bunlar hamısı bir-biri ilə nə ilə əlaqədardır? Beyin, sinirlərlə, nə bilim, damarlar heç, damarlar o qanı şeydir. Əsas odur ki, sinirlərlə əlaqədardır da. O sinirlər hardan gəlir, keçir? Onurğadan. Onun görə Allah özə eləsin. Kimin səbəbisə üçün onurğası zədələnərsə, baxırıq ki, qolu işləmir, ayağı işləmir. Onurğanın qolu ayağa nə dəxlisi var imiş? Əsas sinir, yəni hər şey oradan keçir deyə o sinirlər beyinlə əlaqəli. Onurğa zədələnəndə sinir də zədələnir. Təhlükəli yerdir. Bax, elə də. Bu obyektlərin də nəsə bir onurğa sütunu olmalıdır ki, misal üçün, ürəklə, qolla, əllə, beyin əlaqələnir, digər orqanlar bir-birlərindən əlaqələnirlər. Bax, həmin o mərkəzi ötürücü sistem mi deyim, truba mı deyim, bax, o həmin bu self-dir.
Self elə bir tuneldir ki, elə bir tuneldir ki, mən onun vasitəsilə bax bu dəyişənlərə çata bilirəm. Deməli mən krem bərabərdir K yazanda lokal dəyişən yaranır. Amma desəm ki, qardaş, bu tunelin içindən tap mənə kremi ver. Və bu self-da sanki o tuneldən getdi, axtardı bu kremi tapdı. Və mən nəysə mənimsədəndə K. Və bu K-nın içində olan dəyər gəlib o tunel vasitəsilə gedib gəlib bunun içində oturacaq. Self odur. Self bütün obyektin nə qədər propertiləri, metodları var, o tunel vasitəsilə bir-birindən əlaqə yarada bilirlər, söhbət eləyə bilirlər. Self həmən şeydir. Krem, self.krem dedim. Onunla da demiş oluram ki, lokal dəyişən yaratma. Self nədir? Bu bədənin içində obyekt, sanki obyekt fizikdə bədənin içində Məlim, məndə alınmır. Baxa bilərsiniz, zəhmət olmasa. Baxaram təbii ki. Baxacam, narahat olmayın. Çünki niyə alınmır? Siz 1, 2, 3, 4, 1, bizim 4 dənə propertimiz var ki, onu self-ə mənimsətməliyik. Yox, 4-ünü də ötürübdür. Onda hamısını ötürüb. Error nə verir? Onu bir dənə kopyalayın, göndərin. Zəhmət olmasa. Okey. Self cream. Bu K-ya gəlib də düşən dəyəri mən artıq həqiqi bu bədənin içindəki digər orqana ötürdüm. Bura neçə dənə alt xət qoymuşuz? 2 dənə, 3 dənə. Initin əvvəlində və sonunda 2 dənə alt xət var. 3 dənə yox. İndi baxırıq, run eləyirəm, klasımı təzdən tanıdım. İndi bu obyekti yaradıram. Kremin reseptin içindəki dəyəri nədir? Non. Amma yaradan zaman 10 ötürmüşəm də. 10 gəlib K-ya düşüb, K-dan da götürüb kremə mənimsətmişəm. Gəlin baxaq görə həqiqətən də kremin dəyəri nədir? Baxıram. Oba, kremin dəyəri 10 imiş. X-yə nə düşəcək? Xəmir. Bu qara un. Self. Xəmir. Self vasitəsilə deyirəm, bax bunu götür. Onun içinə X-yə nə düşübsə, onu qoy. Bax, indi bu baxaq görək. Xəmirdən alaq. Oba, qara un. Artıq klasımı dəyişməyə ehtiyac yoxdur. Obyekt yaradıb sonradan onun dəyərlərini dəyişməyə ehtiyac yoxdur. Elə yaranan vaxtı mən ona dəyərlər verirəm bu şəkildə. Mən bunların adını niyə qısa qoydum? Çünki krem yazsaydım və krem bərabərdir krem yazsaydım burada, mənasız olardı. Ona görə qısaltdım, qoydum. Amma indi krem dəyişənin qabağına self işlədiriksə, elə bunun adı da krem olmağının heç bir ziyanı yoxdur da, artıq çaşmarıq ona görə. Mən çaşmamaq üçün qısa yazmışdım. Meyvə bir də dad. Okey. Krem lokal dəyişəninə girişdə dayananı mənimsədirəm krem propertisinə, xəmirə düşəni mənimsədirəm xəmir propertisinə, self meyvə self dad. So, baxın indi, bayaq obyekti yaradıb sonradan mənimsədirdim. İndi obyekt yaranan kimi lazımı bütün dəyərləri içəriyə ötürürəm. A1 misal üçün dad. A kəmşirin. Nə vermişəmsə odur. Aydın nə? Bax, bu init yaranan anda işləyir. Init kimi başqa metodlar da biz yarada bilərik. Bir söz deyim. İndi burada def, init bildiyimiz adı funksiyadır. Yoxsa burada konstruktor rolunu oynayır? Init konstruktor rolunu oynayır. Bəli.
tamamilə düz başa düşmüşsünüz. Init konstruktordur. Bir də başqa metodları ola bilərdi obyektimizin. Bunu daha yaxşı gəlin başqa nümunələr çəkim. Misal üçün maşın obyekti yaradaq. Class car. Maşının nəyi var? Markası, ili, modeli. Markası. Manufacturer. Hə, bir məsələ də var dostlar. Mən bu propertiləri əvvəlcədən yaratmaya da bilərəm. Initin içərisində də yarada bilərəm. Onu sonra göstərərəm. Sonra model var. Model də bilmirəm nədir. Sonra motor həcmi. Necə? Motor həcmi. Getdiyi yol, bəli, engine, motor həcmi. Sonra nəy var? Bir də rəngi, müəllim, rəngi. Turned on. Yəni maşını işə salmışıq, mühərriki yoxsa yox. Default olaraq false dayanıb. Okay. Bax indi maşın yaradaq bir dənə. Car. Print A model nan olacaq. Turned on. False olacaq. Mən istəyirəm ki, bu maşınımı mən obyekt yaranandan sonra bu dəyərləri dəyişim. Amma bu misal üçün mühərriki işə salmaq istəyirəm. Bir dəqiqə bu başlanğıc dəyərləri initlə verək. Hətta bunları default verirəm ki, məcburi deyil də. İstəsən yaradan zaman bu dəyərləri ver, istəsən sonradan ver. Öz işindir. Tək ki, error çıxmasın. Məcburi qoyanda hər dəfə obyekti yaradanda o dəyərləri ötürməliyik axı. Tək, self. Self mileage, mileage, sonra self, engine, engine. Maşınımızı yaradaq, BMW, daha doğrusu manufacturer, istehsalçı Ferrari olsun, GTB 488 GTB modeli, sonra mileage. Deyək ki, 120 min kilometr sürülüb. Mühərrik də neçə idi? Olsun 5-5. Okey, maşınımı yaratdım. Variable-ın adını da Ferrari qoyaq. Deyirəm Ferrari modeli nədir? Baxıram, 488 GTB, əla. Mühərrik, 5.5. Bəs işə düşüb, yəni açarı vurmuşam mı, maşını işə salmışam mı mühərriki? Baxıram, false. Və bu şəkildə mühərrikin işləyib işləməməyinə baxmaq bilsiz nəyə oxşuyur? Elə bil ki, mən... Kapotu açmışam, içəridə motora baxıram, görür fırlanır, fırlanmır. Yəni, bəzi propertilər var ki, onlar gizli olmalıdır. Biz dərhal, yəni, belə açıb baxmamalıyıq da içərisinə. Biz onu nəsə bir datçik bizə göstərməlidir ki, maşın işləyir ya işləmir. Sonra mühərriki işə salmaq istəyəndə kapotu açıb əlimizlə motoru fırlamırıq ki, o sveçaları əlimizlə yandırmırıq ki. Müəyyən bir funksionallıq var da, onu basırıq, onu işlədirik
O da gedir öz növbəsində içərdə o mühərriki işə salır. Aydındır? Yəni ki, birbaşa biz property-nin dəyərini dəyişmirik. Nəyinsə vasitəsi ilə, nəsə mexanizmin vasitəsi ilə dəyişirik. Elə də, bax, bu turned on, onun dəyərini mən birbaşa property-yə mənimsədərək dəyişməyəcəm. Başqa metodlar qoyuram. Def, misal üçün, adını qoyaq metodun Hong Kong. Kodlayıram da maşını. Bu metodu çağıranda, deyirəm bu metodu çağıranda sanki bir açarı vurma funksiyasıdır da. Get turned onun dəyərini true elə. Def turn off metodunu çağıranda mühərriki söndür. Bir də dot çəkim var. Ona deyirəm ki, maşın xodda olub olmamağını mənə denən görüm. Is turned off metodun adına qəsdən is qoydum ki, başa düşülsün ki, sual verirəm də. Is turned on. Bu da baxsın içəridə. Desin if self turned on true-dursa və yaxud da onsuz da if elə true gözləyir də. Elə belə qoysam true-dursa if-ə girəcəyik, false-dursa girməyəcəyik. Deyirəm ki, print maşının mühərriki çalışır. Is print maşın işlək vəziyyətdə deyil. Daha çıx mənə göstərir. Bax, belə üç dənə maraqlı metod qoydum. Amma init kimi bunların da ilk dəyəri self olmalıdır. Adi funksiyalardan fərqli olaraq klasların metodlarında bu bir dənə Python-a aiddir. Klasların metodlarının ilk dəyişəni self olmalıdır. Bu da bir konvensiyadır. Mən istəsəm bunu nə bilim başqa bir ad da verə bilərəm, amma digər dəyişənlərlə qarışmasın deyə bu fikir versi xüsusi dəyişəndir. Biz bu dəyişəni bura qoyuruq argumenti, amma sonradan ona heç nə ötürmürük. Və bu da bir möcüzəvi bir dəyişəndir ki, o elə bir bütöv obyekti təmsil edir, bədəni təmsil edir, xüsusi bir tuneldir. Yəni biz bunu yazmasaydıq, artıq bütün bədənlə bizim əlaqəmiz, bütün obyektlə bizim əlaqəmiz kəsinlikdə vardı. Hamısına self-ləri qoydum. İndi, bax, klasımı təzdən oxuddum interpretatora, run elədim. Gəl, indi Ferrari-ni yaradaq. Mən indi Ferrari-nin işlək olub-olmadığını property, kapotu açıb birbaşa mühərrikə baxmıram. Deyirəm ki, is turned on datçıq, salonda oturub datçıqa baxıram. Datçıq mənə deyir ki, maşın işlək vəziyyətdə deyil. Deyirəm, əla. Onda hong hong. Onda açarı vururam. Bir də baxıram datçıqa. Is turned on maşının mühərriki çalışır. Artıq mühərrik işlək vəziyyətdədir. İndi deyirəm ki, söndürürəm. Turn off. Bir dəfə vurdum, dayandı. Daha doğrusu, tormuza bastım və yaxud da nəsə də. Üçünü çəkdim. İndi baxıram, turned on. Is turned on mənə nə qaytaracaq? Deyir, indi yenə də. Deyir ki, maşın işlək vəziyyətdə deyil. Fikir verirsiniz, hər şey harada dəyişir və yadda qalır. Obyektin öz içində. Bu property ilə birbaşa işləmədim. Sadəcə bu property-ni içərdə istifadə elədim ki, son vəziyyəti yadımda saxlayım. Birində dəyişir, birini çağıranda buna true verdim, digərini çağıranda da həmən ona verdiyim dəyəri yoxlayıb, ona uyğun nəsə çıxardıram. Bax belə. Fikir verirsiniz, real həyatla bir xeyli uyğunlaşdırıblar. Halbuki maşın belə düşünmür də. Bizə amma görsünüz nə qədər rahat gəlir. Bu şəkildə
Nə qəlizlikdə desəz proqram yazıb yaratmaq olar. Hətta bax bizim bax, bu Zoom proqramından tutmuş, bu browserdan tutmuş hər şey arxada bax belə obyekt yönlü yazılıb. Yəni obyektlərlə qurulub, qoşulub və bir-birindən əlaqəlidir. Aydındır. Buna aid məncə elə bir sual var buna aid. Hələ ki çətin bir mövzu deyil də bunlar. Hətta bax belə bir maraqlı bir şey edə bilərdim. Maşının gələn siqnalı olsun. Hələ ki siqnal boşdur da, nandır. Siqnal mexanizmini, siqnal qurğusunu da istehsal edən başqa bir şirkət var da. Başqa, yəni o şirkətə, o şirkətin də yəni yaratdığı, istehsal elədiyi siqnallar özü bir obyekti və onu elə bir sanki gətirib maşına quraşdırırıq. O şəkildə başlayır səs çıxmağa. Misal üçün deyirəm də, yəni bir dənə də siqnal klası yaradaq. Səs olsun. Hələ ki belə boş olsun. Bir də def siqnal ver. Print self səs. Səs çıxardır. O belə bir klasım var. Aha, maşınımı istehsal elədim. Ferrari'm var. Bu heç. Bu öz yerində. Def. Bir dəqiqə. Maşına əlavə bir şeydir. Signal. Bir. Ya da metod qoymuram. Qoy belə qalsın. Hə. Bu maşınım var. Bu öz yerində. Amma siqnalı yoxdur. Siqnal yoxdur. Nandır. Yəni istehsal eləyəndə siqnal qoymuyublar. Bu da belə kaprizli şirkətdir. Də qoymur siqnal. Deyir ki, özün sonradan taxtır. Mən də gəlirəm siqnal şirkətinin yanına. Deyirəm ki, mənə siqnal ver. Mənə siqnal hazırla. Bunun da initini yazaq, yaddan çıxdı. Şirkətin də bir neçə dənə siqnalı var da. O gic-gic siqnallar var. Məsələn, zayac, ty menya slyshish. Bu da deyir ki, qaqaş deyir, sənə bizdə bir neçə dənə siqnal var, sənə hansı lazımdır? Ələsgər siqnalı və s. Belə. Deyir, iki növ siqnalımız var, hansı sənə lazımdır? Deyirəm ki, qoy bu ələsgər olsun. Deyir, yaxşı, problem yoxdur. Onda maşınını gətir, gətirirəm, deyirəm, alaba, maşınım buradadır. Götürür siqnala. Siqnal 2-ni quraşdırdı. Run eləyirəm. Sonra Ferrari-min siqnalını çağırıram. Oradan da keçirəm. Siqnal ver. Sanki elə bil, qoydurduğum siqnalı basıram. Oba, çağırır ki, ələsgər. Artıq siqnalım da var mənim. Fikir verdiniz. Bunu... Bu klaslar olmasaydı, bu şəkildi, real, demək olar ki, real həyata yaxın bir şeylər elədim də. Siqnal, sonradan siqnal qoydurdum. Nə bilim, sonradan hansısa hissəsini dəyişdirə bilirəm. Hamısını mənə imkan verən nə oldu? Obyektlər. Şübhəsə, obyekt yönlü yanaşıram deyə. Mənə asaddır bu şəkildə işlər görmək. Sizə də rahat oldu da. Götürdüm
Yəni nə dediyimi hamı çox rahat başa düşdü. Siqnalı sonradan qoydurdum, taxtırdım. Amma fikir verirsinizsə, fərqli heç nə yoxdur. Elə yenə də əvvəlki dəyişənlərdir, əvvəlki metodlardır. Sadəcə bu dəfə metodları, propertiləri nöqtələrlə çağırıram. Bir obyektin içindəki ona məxsus variable istifadə eləmək istəyirəmsə, nöqtə ilə çağırıram. Ona aid metodu işlətmək istəyirəmsə, mötərizəyəm. Bax, burada neynədim? Ferrari nöqtə siqnal yazdım. Onunla, bax, bununla gedib nəyə çağırmış oldum? Car klasının içindəki bax, bu siqnalı. Bu da öz növbəsində, bax, buna da nəyə mənimsətmişəm? O boş qabın da içində başqa bir obyekt var da. Nöqtə ilə sanki keçdim bu siqnal obyektinə. Siqnal obyektinin də içindən hansı metod var idi? Bu metod var idi. Dolayısıyla nöqtə ilə birindən ona keçdim, ondan da o birisinə keçdim. Çünki hamısı bu dəqiqə bir-birindən əlaqədardır. İnteqrasiya eləmişəm. Bunu ora taxtırmışam, onu bura qoymuşam. Ona görə bir obyektin propertisindən digərinə keçə bildim. Siqnal 1 eləsəm. Belə. Siqnal 2 eləmək istəsəm. Bax belə. Yəni ki, ideya çox gözəl ideyadır. Yəni ki, bu obyekt yönlü yanaşma məsələsi bu ideyanı proqramlaşmaya gətirməklə İnqilab ediblər də ki, yəni hər şey köklü dəyişir və ona görə də sürətlə inkişaf edib hər şey. Okey, davam eləyək. Bura qədər məncə çətin deyildi hələ ki. İndi gəlirik biraz qəliz, nisbətən qəliz yeri. Əslində, bu qəliz heç nə yoxdur proqramlaşdırmada. Torta qayıdaq ki, bu çox sadə idi də, tort məsələsi. Nəyi var idi? Krem. 0-2 oydu birinci. Sonradan əlavə elədim də buna nəsə. Dostlar, tortumu bişirəndən sonra hətta gəlin bura 5 kilo krem qoydum. Bu krem propertisi nə vaxt yarandı? Daha doğrusu söndürüm. Hər dəfə də mən dərsə başlayanda krem propertisi nə vaxt yarandı? O vaxt yarandı ki, obyekt dünyaya gələndən sonra. Amma əslində belə deyil. Əslində bu krem propertisi obyekt yaranmamışdan qabaq dünyaya gəlib. Elə də bunun Hələ buna gəlməyəcəm. Bu propertilərdən hələ ki, saxlayaq o mövzunu. Metodlardan davam edəcəm. Bax, metod var. Adını qoyuram. Say hello. Hələ ki, bunun üçün boş saxlayaq. Bir də
Give me greeting word. Mənə salamlama sözü ver. Söz olaraq nəsə verir də. Bu da return eləyir. Salam, necəsən? Bax, mən indi bunun adını niyə tort qoydum, heç bilmirəm. Gəlin bunları silin, bu ikisini saxlayın hələ ki. Bunun da adına my class deyək də. My class. Klası yaradıram. Okey, yaratdım. Bax, indi öz obyekti yaradıram mı? Yaratdım. Öz obyektimin say hello metodunu çağırsam nə baş verəcək? Heç nə baş vermir. Çünki içi boş metoddur. Amma bu metodu çağıranda mən çöldən istəyirəm ki, bu da öz növbəsində içərdən bax bunu çağırsın. Necə ki, funksiya içində funksiya çağırmaq olurdu. Elə də metod içində metod çağırmaq olsun. Amma ikisi də eyni bədənin içində olduğuna görə, eyni obyektin içində olduğuna görə biri o birisini nə vasitəsi ilə, hansı tunel vasitəsi ilə çağıra bilər? Self vasitəsi ilə. Give me greeting word. Deməli, mən bunu çağırıram. Amma bilmirəm ki, içərdə də bu da götürüb o birisi metodu çağırır. O birisi metodda çağırılanda salam necəsən stringi return edir. Onu da bir söz dəyişəninə qoyaq və print edək. Yəni, say hello-nun gördüyü iş nədir? O birisi metodu çağırıb onun qaytardığı şeyi götürmək və print eləmək. Belə. İndi bax run eləyirəm. Say hello-nu çağıracam. Fikir verdiniz, salam necəsən. Say hello, bu nə qaytarırsa onu da götürür. Amma əsas məsələ nədir? Nəyə diqqət çəkmək istəyirəm? Say hello, bu birisi metodu gördü və istifadə eləyə bildi. Səbəb də odur ki, bu obyekt ki doğulur, bu obyekt ki yaranır, bu obyekt yarananda bu metodların ikisi də eyni anda yarandı. Yəni, zamanlama məsələsi. İkisi də eyni anda yaranıbdır deyə biri digərini görə bilir. Yəni ki, bu tunel vasitəsi ilə bunlar bir-birlərini görə bilirlər. Sual, yəni beyinlər biraz ola bilsin ki, qarışır ki, bu, niyə mən bunu belə zamanlama məsələsini deyirəm? Başqa cür ola bilərmi ki? Bəli, ola bilər. Obyekt yaranmamışdan qabaq, onun hansısa metodu artıq yaranmış ola bilər. Misal üçün, def əvvəldən yaranmış metod. Belə bir metod yaradaq. Qoy içi boş olsun. Amma bunu əvvəldən yaranmış metod olması üçün mən bunun, yəni bu metodun üzərinə belə bir dekorator yazmalıyam. Static metod. Static metod. Bax, bu metod buranı silirəm. Deməli, obyekti yaratmamışam hələ. Əlimdə sadəcə resept var. Bu metodlar hələ yaranmayıb, bu iki dənə metod. Amma bu metod artıq yaranıb, var. Zamanlama məsələsidir. Ona görə, bunun içərisindən bunları çağıra bilmərəm. Bax, say hello bu birisini çağıra bilir. Yəni, bir metod digərini çağıra bilir self vasitəsilə. Amma statik metod digərlərini çağıra bilmir. Səbəb də çox məntiqi, sadə bir səbəbi var. Bu olanda hələ bunlar yoxdur axı. Olmayan şeyi necə çağırsın? Nə olsa ki, reseptdə göstərmişəm, planda göstərmişəm. Amma mən bunu belə run elədiyim anda bu yaranacaq, amma bunlar hələ yaranmayacaq. Yaranmayıb. Gərək obyekt yaransın ki, bunu run elədiyim andan etibarən bunlar var. Bunlar da bunlar artıq fiziki var. Amma bu elə əvvəldən var idi. Ona görə statik metodun içərisindən biz
sonradan yarananları çağıra bilmirik. Çünki mən olanda o yox idi. Amma o olanda mən artıq varam. Ondan qabaq dünyaya gəlmişəm. Ona görə bunlar məni görə bilirlər. Bunlar statik, adi metodlar, statik metodları görə bilir. Statik metodlar bunları görə bilmir. Səbəb də yaranma zamanlarının fərqli olmasıdır. İndi mən self gəlin bu da nəsə return eləsin. Hello house. Bir şey de soruşum. Buradaki statik metodlar yine de statik rol oynuyor. Yani ki my class obyektinin obyektlerinin hamısına statikdir de. Yani ki onu demek istediğimi tam olarak. Bəli, bəli. Bu statikdir. Yani bildiğimiz statik metoddur. Bəs bu statik metodun field, yani propertiler için olanı var. İndi ona gələcəm. Gələcəm ona. Tak, bu statik metoddur. Bunlar isə sonradan yaranan metodlardır. Yəni, obyekt yaranan zaman yaranırlar. İndi bax, bu adi metod, mən deyirəm, axı, bu sonradan dünyaya gəldiyinə görə, bu ondan qabaq dünyaya gəldiyinə görə, bu bunu görür. Amma bu bunu görməyəcək. İndi gəlin bunun içindən bunu çağıraq. Mən indi give me greeting word yox, əvvəldən yaranmış metodu çağırıram. O nə return edirsə, sözü onu mənimsədirəm. İndi bu dəfə say hello bunun qaytardığı sözü print eləyir. A say hello. Hərif səhv eləmişəm. Bax, gördü. Yəni ki, bu özündən əvvəl yaranmışa əli çatır. Çünki o, bu yarananda o var idi fizik olaraq. Amma bunun içindən bu birisiləri çağıra bilmirik. Səbəb də odur ki, yəni bunlar hələ yoxdurlar. Ona görə fikir verdisə, mən statik metodun birinci parametrinə self də qoymadım. Statik metodlara self qoyulmur. Çünki self nəyi bildirir? Obyektin özünü. Self obyekt, yəni yaranmış obyektin özünü bildirir. Obyekt də nə zaman yaranır? Mən obyekti həqiqətən yaradan zamanda. Amma bu metod obyekt yaranmamışdan əvvəl yarandığına görə bura self qoymağın mənasızdır. Çünki bu olanda heç obyekt də yox idi. Və self olmadığına görə də mən bunları heç türə, elə bir xüsusi bir tunelim olmadığına görə mən bunları heç türə çağıra bilmirəm. Yəni, əlim çatmır. Amma statik metod statik metodu çağıra bilir. Başqa bir statik, ya da say hello-nun özünü statik eləyək. Say hello olsun statik. Artıq bu statik olduğuna görə bu self-in də bir mənası qalmır. Hə, əvvəldən yaranmış metod. Belə çağırsam, bu self-lə salam necəsən bunun içində, yoxsa necə? Başa düşmədim. Əkbər bəy. Yəni siz demək istəyirsiniz ki, self hə, bunun içində self işlədi deyirsiniz, yoxsa necə? Baxın, görəm. Çıxmalıdır da, siz onsuz da say hello, bayaq mən elədiyimi eləmişsiniz də. Yəni, məndə çıxmırdı ki, belə eləyəndə məndə də çıxırdı da. Çünki bu metod bunu çağıra bilir. Ona da fikir verdim ki, hello house going yazılıqdır ona görə. Ondan yəni ki, əvvəl eləyibsə də ola bilər. Başa düşmədim ki. Bunu çağırıram bunun içində.
Bunlar adi metodlardır da. Obyekt yaranandan sonra yaranacaq. Ona görə self vasitəsilə bunu çağırıram burada Seyhillon içində. O da mənə salam necəsəni qaytarır və mən də print edirəm. Burada problem yoxdur. Özündən əvvəl yaranmışı da çağıra bilirəm self vasitəsilə. Amma bunun içindən bu birisiləri çağıramıram. Yəni problem oradadır. Belə çıxacaq əlbəttə ki, bayaqdı kimi yazanda çıxacaq. Bu əvvəldən yaranıbdır deyə bunları çağıra bilmirəm. Mən indi bax, çünki əvvəldən yaranmış metodun içində say hello-nu necə çağırım? Necə çağırım? Self yoxdur ki, mən onu çağırım. Başa düşdünüz? Yəni ki, self də nəyə görə yoxdur? Çünki bu yarananda self nəyi təmsil edir? Obyektin özünü də, o xüsusi tuneldir. Obyekt yaranmalıdır ki, self-ə nəsə gəlsin, düşsün. Obyekt yaranmamışdan bu yarandığına görə, dolayısıyla buna self də yoxdur. Da? Self-in mənası yoxdur bunda. Onu demək istəyirəm yəni. Amma mən say hello-nu da statik metod eləsəydim, İndi hər ikisi, bir dənə bu obyekt yaranandan sonra yaranacaq. Amma bu ikisi obyekt yaranmamışdan əvvəl yaranır. Gəlin bunların içini belə boş qoyaq hələ ki. Qoy bu öz növbəsində qalsın. İndi say hello-nun içərisindən əvvəldən yaranmışı çağıra bilərəm. Əvvəldən yaranmışın içindən də bunu çağıra bilərəm. Problem yoxdur. Amma self vasitəsi ilə çağıra bilmədiyimə görə klasın adını yazaraq çağıracağım indi. My class əvvəldən yaranmış metod. Bunu belə çağırıram və mənimsədirəm söz dəyişəninə print edirəm sözü. Hop, buranı silirəm. Ancaq klasım var, obyektim yoxdur, yaratmamışam. My class. Üzr istəyirəm. My class metodumun adı. Üzr istəyirəm. Yox, bu bir metodun adı. Belə. Run eləyirəm. Ups, nə baxış. Yenə hərf səhv elədi bunu. Hello, how's going? Fikir verirsiniz, ortalıqda obyekt yoxdur, amma mən oraya metodları istifadə edə bilirəm. Çünki bunlar statik metoddur. Statik metodda obyekt yaranmamışdan əvvəl yaranır. Obyekt yaranmamışdan əvvəl. Bu my class vasitəsi ilə give me greeting word-ü çağırmaq istəsəm, statik olmayan metodu çağırmaq istəsəm, bir error çıxacaq. Deyəcək ki, bu self arqumenti tələb edir. Self də obyektin özü olmalıdır deyə. Yenə də, yəni dolayısı ilə belə deyək ki, obyekti yaratmalıyıq. Yəni ki, loru dildə desək, bu metod hələ yoxdur, çünki obyekt yaranmayıb. Adi metoddur deyə, obyekt yarananda yaranacaq. Əslində elə deyil, əslində biraz qarmaşıqdır orada low-level-də məsələ, amma belə qəbul eləməliyik ki, bu adi metodlar obyekt yaranandan sonra var və yaxud da işlədə bilirik, amma statik metodları obyekt yaratmamışdan da işlədə bilirik. Amma obyekt yaranandan sonra adi metodlar vasitəsilə biz normal metodlar, daha doğrusu, statik metodları çağıra bilirik, görə bilirik, amma tərsini eləyə bilmirik. Okey, statiklik adi metodlara aid olduğu bunu bildik. Bəs propertiləri statik ola bilərdimi? Bəli, mən sizə bayaq göstərdiyim metodla propertilər, əlbəttə bunun üzərinə statik yazsaq, Arzu bəy.
static metod yazsa, artık bu da obisilerle beraber eyni hüquqludur. Sadece selfie silməlikdə. Bunlar artık üçü de obyekt yaranmamışdan yaranacak. Static property'ler nədir? Static property'lerdə necə ki static metodlar obyekt yaranmamışdan qabaq yaranır. Static property'lerdə obyekt yaranmamışdan qabaq yaranır. Elə mən lap əvvəldən göstərdiyim property'ler var idi. Misal üçün cream, falan. Bunlar elə static property'lerdir. Bunlar statikdirlər. Yəni ki, bax mən name obyekt yaratmamışam ki, yox. Bax, klasın içərisindən birbaşa name-i çağıra bilirəm. Bu static property'dir. Yəni, dolayısıyla o deməkdir ki, mən bu property'ni həm də static metodun içində görə bilirəm. Obyekt yaranmamışdan qabaqdan. Çünki bunlar bu metodlarla, static metodla, static property'lər elə eyni vaxtı yaranıblar. Zamanlama, yəni yaranma vaxtları eynidir. Obyekt yaranmamışdan qabaq yaranıblar deyə. İkisi də bir-birlərinin, yəni bunlar biri o birisini görə bilir. Yəni bu metodun içindən bunu istifadə eləyə bilirik. Yaxşı, necə eləyim ki, adi metod kimi mənim propertilərimdə obyekt yaranandan sonra yaransın. Statik olmasın yəni. Onda slot deyilən, bu bir dənə Python'a aiddir də. Python belə yanaşıb məsələyə. Slots deyilən bir metod, daha doğrusu belə bir xüsusi bir variable mı deyim, nə mi deyim, bax yaradırıq. Sonra onun içində list qoyuruq. Deyirəm name. Bax bu dəqiqə name fikir verirsiniz. Demək olar ki, yoxdur. Plan olaraq var, amma fiziki olaraq yoxdur. Mən obyekt yaratmalıyam ki, bir dəqiqə. Hətta bir dəqiqə. Baş verir. Attribute error. Mən ona dəyər vermədim deyə o elə oldu da. Ona görə def init self. Onda da mahiyyəti qalmır da bu slotun. Yəni ki, bir dəqiqə, burada mən özüm də qarışdırdım. Slots niyə dəyər verməmişdən qabaq işləmədi? Orada mən biraz şübhəli qaldım. Name var dostlar bunun içində, amma niyə error çıxır bunu çağıranda? Ona nə çatmır? Attribute error. Biz geniş də yazmır bu barədə. Name var amma error alırıq. Yəni ki başlanğıc dəyəri, yəni dəyər içərisinə verməmişik deyə ona görə görə bilmir. Amma dirlə fikir verirsiniz, name içəridə var. Name var. Sadəcə dəyəri yoxdur deyə mən onu istifadə edə bilmirəm. Okay. Düzdür də məntiqi olaraq yəni dəyər olmalıdır ki, mən ona nəsə. Nəysə. Bir neçə dənə bu şəkildə, yəni ki, statik olmayan
metod ya property yaratmaq istəyiriksə list şəklində belə verə bilərik. Bu dirlə baxaq. Surname hara getdi? Hə, obyekti yaradaq təzdən. Neçə də buradan rədd edək. Okey. Name-imiz də var, surname-imiz də var. Property olaraq. Obyekt yaranandan sonra oldu da. Sadəcə mən dəyər yox, dəyəri yoxdur deyə istifadə edə bilmirəm. A, name. Salam yazsaydım. Dəyər verəndən sonra işlədə bilirəm. O error niyə çıxdı? Tam tuta bilmədim mən özümdə. Okey. Yəni, sərbəst şəkildə klasın içində yazdığımız dəyişənlər əslində statik dəyişənlərdir. Yəni ki, obyekt yaranmasa belə artıq onlar var. Sadəcə klasın içində var. Yəni, birbaşa onu çağıra bilmərəm də. My class name Elşad. Yəni, sərbəst şəkildə adi dəyişən deyil. Amma obyekt də yoxdur ki, çərəz obyekt çağırım onu. Amma klas adından istifadə edərək koordinatını sanki göstərirəm. Deyirəm ki, klasın içindəki name, o həmin o statik name-i dəyiş. Obyekt yaranandan sonra artıq name-i metodların içərisində, adi metodların içində sırf vasitəsi götürə bilirəm. Çöldən də elə obyektin dəyişənin adı vasitəsilə götürüb istifadə edə bilirəm. Okey. Bax belə. Amma burada bir dənə məsələyə diqqət eləmək lazımdır. Qoy propertiləri saxlayım təkcə. My class name yazıram Arzu. Daha doğrusu birinci print eləyim. My class name. Elşaddır. Dəyişirəm. My class name eləyirəm Arzu. Bir də print eləyək. My class name artıq Arzudur. Bu bir dəfə dəyişdi. Amma klasdan indi obyekt yaradacağım. Person 1, 2 dənə obyekt yaradaq. Person 2, my class, run eləyirəm. Baxaq görə bu person 1-in name-i nədir? Bir də print person 2-nin name-i nədir? Arzu, son halı nə idisə name-in? İki obyektdə də bu dəqiqə o şəkildədir. Amma artıq bu name hər bir obyektdə özünə məxsus bir name var, kopyalanıb. Yəni, mən götürüb indi my class-dakı name-i dəyişib, misal üçün, Türkan eləsəm, print person 1 name. Obyektlərdə də dəyişdi. Amma indi bax, person 1 name obyektin içərisindəki dəyişəni dəyişib, misal üçün, Akber eləsəm, person 2-də özünün name-i qalır. Yəni ki, klas vasitəsi ilə propertini dəyişirəmsə, klas vasitəsi ilə propertini dəyişirəmsə, statik propertini dəyişirəmsə, əslində burada da bir dənə zamanlama məsələsi var. Qoy onu da sizə deyim. İndi bax, mən bir də dəyişirəm my klasın içindəkini. Fikir verirsiniz, bu dəyişmədi.
Statik metodlarda biraz məsələ qəlizləşir dostlar. Gəlin biraz da sadə izah edeyim. My class var. Düzdür. İçərisində name var. Hələ ki obyektim yoxdur. Person 1 my class. İndi obyektim var. Bir də person 2 my class. Hər ikisi də artıq obyektdir. Amma person 1-in name-i hal-hazırda. Bu obyektin name-ini çağıranda bu gedib klasın içindəki statik property-yə baxır. Person 2-nin də name-ini çağıranda o da gedib eynisinə baxır. Ona görə, eynisinə baxdığına görə mən deməli my class bax, obyektin özündə dəyişmirəm, amma klasda birbaşa dəyişirəm. Dəyişirəm, bunu eləyirəm. Aqver. Hər iki obyekt klasın statik metodu neymə baxdığına görə person 1 print person 1 name print person 2 name ikisi də bu dəqiqə dəyişib oldu Akber. Necə? Kimsə nəsə demək istədi elə bil. Aha, ikisi də oldu Akber. Amma mən person 1-in name-ini dəyişib eləsəm arzu person 1-in name-ini artıq statik klasın statik name-indən qopartdım. Bunun özünün içərdə normal property name adlı property-si yarandı və heç vaxt bu statikə baxmayacaq birinci person. Baxın, print person 2 name hələ də Əkbər olaraq qalıb. Amma print person 1 arzudur. İndi my class name yenə statik property-ni dəyişirəm, eləyirəm. Misal üçün Fikrət. Run eləyək. Bax, birinci persona baxın. Birinci personu, person 1-in name-ini qopartmışdım axı statikdən. Özünə məxsus idi artıq. Person 1 name. Bunda hələ də arzu qalıb, amma person 2 hələ də statik metoda, statik property-yə baxdığına görə onda bu dəqiqə dəyişib Fikrət olub. Yəni, dolayısıyla belə deyək də, əgər siz nə vaxtsa bir dəfə olsun obyektin içərisində statik property-ni dəyişirsinizsə, ancaq onun özündə dəyişəcək. Digər o klasdan yaranan obyektlərin statik metoduna təsir eləməyəcək. Bax, belə yanaşmaq lazımdır məsələyə. Ona görə belə olur. Yəni ki, hər bir obyekt özü fiziki olaraq ayrı bir respublika sayılır da. Yəni ki, ayrı, hər şeyə ayrıdır. Ona görə birində nə isə dəyişiriksə, digər obyektə təsir eləməməlidir. Ona görə birinci obyekti dəyişib arzu elədik, amma ikinciyə təsir eləmədi. Klas vasitəsi ilə ikinci klas vasitəsi ilə static property-ni dəyişəndə ikinci hələ ki bundan uyğun, klasla uyğun gedir də. Klasa uyğun gedir. Amma ikinci obyektdə də dəyişib hələ ki klasa uyğun gedir. Klasda Fikrət eləmişəm, burada da Fikrət gedir. Person 2 name misal üçün Züleyha print artıq ikisi də iki obyektin ikisi də qopdu bu klasdan yəni bu asıllıqdan qopdu. İndi mən my class name təzədən qaytarıb Elşad eləsəm belə print person 1 name, print person 2 name, elə axırıncı nə vermişdimsə onlara, özlərinə, onu da saxlayıblar. İndi
bu cür yanaşmanın Python yani iki klaslara bak bu şekilde yanaşır. Biraz farklı, biraz qəribə yanaşır. JavaScript elə deyil. JavaScript biraz farklıdır. Mən bugün Python'dan Python'ın klaslarını izah edeceğim. Sabah JavaScript'dan JavaScript'e başlayacağım. Ama JavaScript'in obyekte yanaşma tərzi biraz başka cür olduğuna göre orada biraz yani başka cür özüne məxsus qəribə işleri var. Ona göre sabah daha dikkatli olmanızı sizden istəyirəm. Singleton bu design pattern'dir. Bunu necə eləmək lazımdır? Deyərəm birazdan. Gəlin inheritance'a baxaq. Bir klas, necə ki real həyatda obyektlərin canlı obyektlərdən söhbət gedir. Valideynləri olur da. Bir klas, bir obyekt digərindən törəyə bilir. Elə də proqramlaşmaya da o məntiqi gətiriblər. Bir obyektimiz digərindən törəyə bilir. İnsan deyirək, misal üçün, atasına bənzir, anasına bənzir, göz rəngi anasına bənzir və s. Elə də proqramlaşmada, yəni ki, bir obyektin öz valideynindən də qazandığı xüsusiyyətləri var, bir də sırf özünə məxsus olan xüsusiyyətləri var. Tamı tamına valideynin kopyası deyil də. Valideynindən bəzi şeyləri götürür, amma özünə məxsus da özəllikləri olur. Elə də bizim proqramlaşmada obyektlərimiz bir obyekt digərindən törəyə bilir. Bunu niyə gətiriblər proqramlaşmaya? Səbəb də odur ki, olur ki, bir obyekt, misal üçün, kar obyekti, maşın obyekti. Maşın ümumi anlayışdır. Heyvan, animal. Ümumi anlayışdır. Bir də xüsusi konkret heyvan var da. Məsələn, cat, dog, bird. Bird də ümumidir. Yəni, başa düşdüzə nə demək istəyirəm? Yəni, car ümumidir. Klası da boş saxlamaq istəsək, pəs yazırıq. Bir də konkret klas yaradıram. Ferrari. Ferrari maşındır mı? Bax, Ferrari özü sərbəst bir klasdır. Yəni, bundan bir obyekt yaratsam, olacaq obyekt. Amma bir dənə də klas BMW-m var. İki dənə klasım var. BMW və Ferrari. İkisi də həqiqətən ayrı-ayrı bir şeylərdir. Amma ortaq cəhətləri nədir? İkisi də maşındır. Demək ki, ikisinin də ortaq maşın xüsusiyyətləri olmalıdır. Mən istəsəm bunların hamısında ayrı-ayrı, yəni ortaq olanları təkrar-təkrar yaza bilərəm. Yəni Ferrari-yə də təkər qoyuram. Wheels. Buna da təkər qoyuram. Buna da rəng verirəm. Hələ başlanışdan an olsun. Buna da rəng propertisi verirəm. Amma fikir verirsinizsə, bir çox şeylər təkrarlanır da ikisində də. Maşındılar deyə ortaq cəhətləri çoxdur. Buna görə bir dənə ümumi ana klas yaradıram. Əsas klas. Və həmən klasa bunların maşına xas olan xüsusiyyətlər verirəm. Wheels 4 Color Manufacturer İstehsalçı Model Sonra Engine Hələ ki bilmirəm. Mileage Bilmirəm. Bütün maşınlara məxsus olan ortaq cəhətləri qoyuram. Hətta metodları belə. Hong, Hong. Bütün deməli bütün maşınlar üzr istəyirəm bir saniyə gözləyin.
Hə, üzrlü hesab eləyin. Tak, deməli maşınların hamısına aid deyək ki metod var da Hong Kong train daha doğrusu başlanğıcda false olsun ama Hong Kong'u çağıranda turned on true olsun. Bir de turn off metodunu çağıranda turned off təzdən false olsun. Bir de datchik olsun. Is turned on soruşanda mənə desin ki if self turned on print maşın işlək vəziyyətdədir. Else print maşın işlək vəziyyətdədir. Daha doğrusu maşın sönülüdür. Hə. Bax bu iki dənə Ferrari və BMW klaslarına heç nə vermirəm hələ ki. Deyirəm ki kardan törüyün. Kardan elə törəmə deyirlər də törüyün ondan. Bu şəkildə. BMW-yə də deyirəm ki kardan törə. Run. İndi bir dənə maşın yaradıram. Biri Ferrari olsun. Car 2, bu da olsun BMW. İki dənə fərqli klasdan bunları nə deyir? Ferrari. Ha, Ferrari 1 niyə yazmışam? Okey. Bunu da səhv yazmışam. İki dənə fərqli klasdan obyekt yaratdım. Amma ikisinin də heç birində yəni içlərində heç nə qeyd eləməmişdim. Receptində heç nə qeyd eləməmişəm ki, bu olsun, olsun. Amma ikisi də bir dənə ortaq klasdan törədiyinə görə hər birində təkər də var, rəng də var, boş olsa belə, yəni boş string olsa belə. Turned on da var, turned off da var. Baxın. Misal üçün wheels. Və yaxud da color olsun. Boş stringdir də. Amma hərəsinin özünə məxsus propertiləridir. Özünə məxsusdur. Yəni ki, valideynindən nələrsə götürüb ikisi də. Amma özlərinə məxsus. O, nələrsə özlərinə məxsusdur. Misal üçün, kar biri işə salaq. Hong, hong. Xod duyuram, kar biri. İndi kar bir... Daçika baxıram görüm. Turned on. Car 1-in işlək vəziyyətdə olub olmadığına baxıram. Hong Kong turned on true. Bu niyə mənə maşın sönülüdür qaytardı dostlar. Burada biraz aləm dəydi bir-birinə. Car 1-in Hong Kong'unu çağırıram. Maşın sönülüdür çıxır. Səbəb? Səbəb nədir kim deyə bilər? Burada görsənir konkret. Harada səhv eləmişəm mən? Orada turn on'u false vermiş yaxın. Yəni ki, yuxarıda görsənir. Olsun. Hong Kong'u çağıranda turn on true olmur. Maşın olsun. Burada da problem yok. Olur, yani olmur. Çünkü biz bilmirik nə də o hansı turn ondu. Yani o self verməliyik. Bəli, bəli. Self koymaq yadımdan çıxıb. Ona görə
Yəni gedib buradakı bu property turn ona təsir eləmirəm də. Lokal bir dəyişən yaranır və heç bir şey də dəyişmir. Bax, car birin Hong Kong'unu çağırıram. Halbuki özündə nə turn on var idi, nə bu metodlar var idi. Amma mən yəni Ferrari'ni yaradanda bunlar artıq Ferrari'də var. Çünki valideynindən özünə götürüb o xüsusiyyəti. İkinci, yəni turn on propertisini də valideynindən götürüb. İndi Hong Kong'u çağıraq. Görsünüz, işlək vəziyyətdədir. Car 2-nin Car 2-yə baxaq, turned on. Fikirəsiz, Car 2-də hələ də sönülüdür. Çünki valideynindən götürür, amma özünə məxsus eləyir. Yəni, hər ikisində də ikisi də ortaq valideynindən törədilər. Amma hər ikisinin də valideynindən götürdüyü turn onlar, mileage-lər, metodlar və s. bunlar hamısı özünə məxsusdur. Yəni, kopyalanır. Fiziki olaraq ayrı-ayrı metodlara, ayrı-ayrı propertilərə ayrılır. Hərəsinə məxsus olur. Burada onu göstərmək istəyirəm. Birinin is turned on-unu, daha doğrusu Hong Kong-unu çağıram, is turned on-unu eləyirəm, deyir işləyə vəziyyətdir. Amma o birisi hələ sönülüdür. Əgər həqiqətən də ikisində də ortaq olsaydı bu, deyərdi ki, bunda işləkdirsə, bunda da işlək olmalıydı. Bununla dəyişsəm, o birisində də dəyişməliydi. Amma fakt, ikisində də ayrı-ayrı propertilər oldu. Valideynindən gəlsə belə. Okey. Bu belə Python'da bir məsələ də var. Digər dillərdə, əksər dillər C++-dan başqa bütün dillərdə belə bir şey yoxdur. Bir klas birdən çox başqa klaslardan törəyə bilir. Birdən çox başqa klaslardan törəyə bilir. Misal üçün, buna nümunə nə vermək olar? Bəlim, dediniz ki, ancaq Python'da var bu xüsusiyyət, yoxsa? C++ və Python. C++-da da var. C-Sharp'da da biz bir neçə obyektdən törədə bilirik, ona görə. C-Sharp'da var, multi-inherited. Var, var. Onu bilmirəm. Java'da misal üçün yoxdur, JavaScript'də yoxdur. Onlar ancaq bir. Bir dəqiqə, C-Sharp'da törətmək üçün bir klası extends yazmırıq. Xeyr, xeyr, yazmır. Onda orada necədir bilmirəm. Klasın adı 2 nöqtə və nə qədər istəyirsə vergülən ayrı-ayrı gedirik. Bəlkə interface-dir. 100% multi-inheritance var orada. İnterfeys də yaza bilərik, amma birdən çox da nədir? Klasdan törəyə bilərik. İnterfeys, çox interfeys ola bilir. Amma bir dənə klasdan törəmək. İnterfeys olmalıdır. Məsələn, amma problem çıxır. Məsələn, obyektlərlə birdən çox nədir? İnheritəs eləyəndə biraz problemlər çıxır. Təbii, orada konfliktlər ola bilir. Yox, klas obyekt yaradılanda belə yaradılır, Əsgər bəy. Amma məsələ törəmədən gedir, yəni törətmək. Yəni bir klas digərindən törənməsindən gedir. Hə, dostlar, bax, indi bu car klası Ferrari və BMW-nin parent klası sayılır. Valideyn, parent. Bunlar da bala klaslardır, yəni child klaslardır. Yəni ki, biz deyirik ki, Ferrari və BMW kardan törüyüb. Bu şəkildə deyirik. Amma bir klas, bir neçə dənə klasdan törəyə bilir də. Misal üçün, hansı nümunəni çəkim? Real həyatda olan. Elə deyək ki, klas ata olsun. Boy, misal üçün. Bir hashtag. Sonra klas ana, bu da olsun saç rəngi sarı.
A class oğul. Bax, atadan və anadan törüyür. İki klasdan törüyür. Atanın boy xüsusiyyətini mənimsəyir özünə götürür. Atadan oğula boy keçib. Bir də anadan da oğula saç rəngi keçib. Yəni iki klasdan da yəni özünə nələrsə götürdü oğul. Misal üçün insan oğul deyək də. Baxaq görə insan boy 1.80 saç rəngi belə sarı. Hər iki törədiyi klasdan da nələrsə götürdü. Yaxşı. Olur ki, bəzən yəni atadan anadan nəsə götürə bilir, amma özünə məxsus da şeylər ola bilir. Onda mən yaza bilərəm bura rahat. Misal üçün bədən quruluşu kök. Bunu nə anadan götürdü, nə atadan. Özünə məxsusdur. Özünə məxsusdur. Bir də olur ki, məcbur deyil atasından və anasından götürsün də xüsusiyyəti. İstəyir ki, özünə məxsus nəsə olsun. Onda mən bura saç rəngi qara yazsaydım özünə. Artıq bu oğlun saç rəngi qaradır. Yəni ki, vali özünə məxsusluğu buna təmin eləmiş oldum. Amma anasınla ortaq olduğuna görə bu xüsusiyyət anasınınkini götürmədi, özününkini götürdü. Belə. Özünə aid olanı götürdü. Buna yəni override elədik də o birisinin üzərinə. O birisinin qabağına keçdi. Okay. Bir də metodlara aid də eləmək olar bunu. Deyək ki, ata def səs tonu. Print qalın. Bir də oğlun özünün səs tonu var. Bax, səs tonu qalın. Düzdür. Özündə səs tonu metodu yoxdur. Gəlin bu birisini silək hələ ki, ana qalsın qıraqda. Səs tonu qalın. Atadan götürüb bu səs tonunu, metodu. Amma özündə olsaydı nə baş verərdi? Def səs tonu print həlim. Səs tonuna həlim demək olar da yəqin ki. Bu dəfə oğulun səs tonunu çağıranda artıq atasının səs tonu deyil, özünün səs tonudur. Ya da səs tonunu gəlin desibel ilə yazaq. Misal üçün atasının səs tonu səs tonu da yox. Yaxşı olsun səs tonu. Neyse. Bir şey göstərmək istəyirəm, onu bilmirəm necə misal çəkim. Tax, öz səs tonunu götürdü. Yaxşı, həm atasının, həm özünün səs tonunu. Bax, mən səs tonu çağırıram da. Bu metod, hansı metodu çağırmış oluram? Atasının, ata klasının içində olanı yox, özünün içərisində olan səs tonu. Amma mən atada, ata səs tonu ilə də əlaqəni itirmək istəmirəm. Burada olan metodla əlaqəni itirmək istəmirəm. Amma artıq heç cürə oğul obyekti vasitəsi ilə atanın səs tonuna çata bilmirəm. O metodu işlədə bilmirəm, belə bir sözlə deyim də, dolayısıyla. Onda necə eləmək lazımdır? Onda belə eləyirik, bax. Super deyilən
bir köməkçi metod mu deyim, ya nəsə də metod. Köməkçi bir metodumuz var. Onun vasitəsilə mən valideynlə əlaqəni itirmiş olmuram. Self-lə bədən özü özünlə öz içində olan tuneldir. Yəni bir orqan digər orqana self vasitəsilə müraciət edə bilər və yaxud da property-yə. Amma super-lə mən yenə də artıq valideynlə əlaqəni itirmirəm. Səs tonu belə. Fikir verirsiniz. İndi həm atasının səs tonunu çağıra bildim, həm özünü print eləyə bildim. Belə. Yəni ki, o metodları override eləsəm belə, override bilirsiniz, üzərinə, qabağına keçmək, üzərinə yazmaq, üzərinə keçmək. Yəni bunun öz metodu atasından gələn metodun üzərinə keçir. Yəni mən onu bu metodu çağıranda özününkünü çağırır, atasınınkünü yox. Amma əlaqəni itirməmişik. Əlaqə də tam qopmayıb. Yəni super vasitəsi ilə hələ də mən əlaqə saxlaya bilirəm. Yaxşı, indi gəlirik ana klasına. Ananın da səs tonu var. Self print incə. Oğul həm anadan, həm atadan törüyür. Amma yenə də ən sonda mən səs tonu özündə də var deyə özünə məxsus. Mən özünün səs tonu çağıranda özünün səs tonu çıxdı. Yaxşı, özündə olmasaydı. Amma bu dəfə iki dənə klasdan törüyübdü də mənim oğul klasım. Həm atadan, həm anadan. Həm atada da səs tonu var, anada da səs tonu var. İndi mən oğlun səs tonunu çağırsam, hansı səs tonu çıxacaq? Özündə yoxdur. Təbii ki, özündə yoxdur. Məncə birinci. Birinci gəldiyinə görə. Qalın. Və yaxud da ana ikinci gəldiyinə görə. Elə də deyə bilərik. Baxış tərzi fərqlidir. İndi görə Python interpretatoru. Yox, ikisi de çıkmayacak. Yox, biri çıkmalıdır, bəli. Onda error. Bir baxaq görə interpretator necə yanaşıb məsələyə. Həqiqətən də siz dediyiniz üçün oldu. Birinci hansı gəlirsə, odur. Tərsinə yazsaydıq, artıq ana daha üstündür, bəli. Yaxşı, özündə olsa dev səs tonu self print əlim. Artıq fərqi yoxdur da, ata birinci gəldi, ana birinci gəldi. Özündə səs tonu var deyə özünü götürəm. Yaxşı, mən indi super vasitəsilə istəyirəm ki, atanın səs tonunu götürüm. Super bilirik de parentlə əlaqəlidir. Bayaq bir parentimiz var idi deyə rahat idi. Bilirdim ki, gedib atayla, atanın metoduna gedib çatacağım super vasitəsilə. Bəs indi hara gedib çatacağım sizcə? Bax, indi səs tonu. Özününkünü, öz printini silək. Bax, super səs tonu. Atanın səs tonunu gətirəcək, yoxsa ananın səs tonunu gətirəcək? Yenə atadı, bəli. Amma mən indi istəyirəm ki, super vasitəsi ilə ananın səs tonuna çatım. Onda self ana. Onda superin içərisini boş saxlamıram. Superin içərisinə ata yazıram. İkinci parametrdə self olmalıdır. Superin içərisinə ata yazanda ananın səs tonu gəlir. Ana yazanda heç nə gəlməyəcək. Boş qoyanda ananın səs tonu gəlir. Atanın səs tonu gəlir.
da. Boş qoyuram atanın, birinci dayananın. Belə deyək də, boş olanda birinci dayanan klasın, yəni törəmədə birinci dayanan klasın metoduna çatmış oluram. İkinciyə çatmaq üçün birinci klasın adını yazmalıyam ki, ikinciyə çatım. Elə bil, müəllim, daha doğrusu bundan sonra da belə. Necə? O metodları keçib gedir. Elə bir skopkanın içində hansı ki metodları yazsız, onları baxmadan keçib gedir o birisinə. Arxada saxlayır. Mən elə bil ki, bunun vasitəsilə, gəlin klasların adını AB qoyaq. Ki, mən çox klas göstərə bilim də. Bunun adını Z qoyuram. Z klası AB klasından törüyür. Bunlara da metod 1, metod 1 deyək. Ya da səs metodu. Səs metodu. Səs metodu. Tak. Z-in öz səs metodu var. Amma Z-in içərisindən mən A-nın səs metodunu götürmək istəyirəm. Onda eləcə super yazıram. A birinci dayanırsa, törəmədə iştirakda birinci yerdə dayanırsa, superin içərisini boş qoyuram. Səs metodu çağıranda mən elə A-nın səs metodunu çağırmış oluram. B-nin səs metodu. Baxaq. A-nın səs metodunu çağırdım. Boş saxlayanda superi. B-ni istəyirəmsə, onda A-nı yazırıq ki, onda. Öyrəmə, bax, nə gəlir? Bəli, A-nı yazıb, bir dəfə self yazmalıyım. İndi B-nin səs metodunu götürəcəm. Yaxşı, üçüncü klasım var. Klas C. Dev, bunun da səs metodu var. Onda B-ni yazırıq ki, nə? B-ni yazırıq, S çıxsın. Bəli. Anlamışlar. Hər üçündən də törüyüb. Mən indi istəyirəm ki, superi çağıranda S-nin səs metodunu götürüm. S-dən qabaq nə gəlir? B-ni yazırıq. Bəli. S-nin səs metodu. Başa düşdüm. Yəni ki, elə bil, bununla mən deyirəm ki, B-dən sonra gələnini götür. A yazanda deyirəm, A-dan sonra gələni götür. Bəli, həmişə özündən əvvəl ki. Amma A-dan əvvəl heç nə olmadığına görə, boş qalır. S-ni istəyirəmsə, deyirəm, B-dən sonra gələni götür. B-ni istəyirəmsə, deyirəm, A-dan sonra gələni götür. Amma A-dan əvvəl heç nə gəlmədiyinə görə, elə boş saxlayıram. Deyirəm, boşdan sonra gələni götür sanki. S-dən sonra da heç nə gəlmədiyinə görə, mən belə yazanda error çıxır ki, yəni elə S-dən sonra ümumiyyətcə heç nə gəlmir də, sən nəyi götürmək istəmirsən. Səbəb heç nə, belə yanaşıblar məsələyə. Deyir ki, əgər sən bunun metodunu çağırmaq istəyirsənsə, onda denən ki, bundan əvvəlki klası göstər, denən, mən biləcəm ki, sən bundan sonrakını istəmirsən, də va belə. Özündən əvvəlkini götür. Onun səbəbi nədir ki, sıfırdan başlayır həmişə. Yəni, səbəbi budur. Səbəb, yəni, yanaşması budur şeyin, Python'ın. Riyazi bir şey də deyil bu. Yəni, bu riyaziyyata aid deyil də. Sadəcə belə yanaşıqlar məsələyə. Multi-inheritance heç də yaxşı bir şey deyil. Bir klasın çox klasdan törəməsi. Bu heç də yaxşı bir şey deyil. Belə çoxlu konfliktlər verə bilir, problemlər yaşaya bilirik. Yəni, real həyatda da heç, yəni, proyekt yazanda da heç ehtiyac qalmır bir klasın bir neçə dənə klasdan törəməsinə. Əgər düzgün biz dizayn eləyiriksə proqramımızı. Misal üçün, class animal var. Yəni, heyvan klası. Gəlin, Azərbaycanda yox. Heyvan klası var. Quş klası var. Bir də klas qartal. Siz deyə bilərsiniz ki, qartal
həm heyvandır, həm də quşdur. Amma mən belə eləyə bilərdim də. Deyə bilərəmmi ki, yəni iki dənə klasdan törətməkdənsə quşu heyvandan törədirəm. Quş deyirəm ki, heyvandır da, quş da heyvandır. Qartal da quşdur. Dolayısıyla qartal həm quşdur, həm də heyvandır. Çünki qartal törüyüb quşdan, quş da törüyüb heyvandan. Yəni hamısı, yəni bir dənə törəməni saxlayıram, bir klasdan törəməni. Hamısı da yəni ki, qartal indi həm heyvanın xüsusiyyətlərini özünə götürdü, həm quşun xüsusiyyətlərini özünə götürdü. Amma heyvandan birbaşa törəməmişdi. Dolayısıyla zəncirvari törəmişdi. Yəni ki, elə bil ki, bu klas bunun nənəsidir də, belə deyək. Bu anasıdır, bu da nənəsidir. Amma həm nənəsinin xüsusiyyətlərini götürür, həm anasının. Yəni, 5 qat da belə olsa, bir-birindən törüyə-törüyə gətirmək daha yaxşıdır. Nəinki bir klası bir neçə dənə klasdan törətmək. Çünki onda yəni, anlaşıqlıq itir, konfliktlər çox baş verir və s. Bax belə. Dostlar, klaslar budur, amma fikir verdinizsə, yeni, tam da yeni anlayış deyil də, bu təşkil olunub bundan əvvəl öyrəndiyimiz bəhslərdən, yəni dəyişənlərdən və metodlardan ibarətdir. Sadəcə yanaşma biraz fərqlidir. Məncə, heç də çətin olmadı. Bundan sonra biz sabah keçəcəyik. Mən istəyirdim Python-ın klas bəhsi ilə bugün bitirək, amma bugün bitirə bilmədik. Ona görə biz sabah mən şey elədim, o birisini səhv bağladım. Nəsə, biz sabah keçəcəyik Python klaslarının xüsusi metodlarına, Dunder metodları və s. Bunlar nə iş görür, onlarla tanış olacaq. Okey. Bugünlük bu qədər, hələ ki, klaslar bəhsi bu qədər. Kimin nə sualı var indi? İndi sual-cavaba keçdik. Yəni, dərsimiz, bugünkü dərsimiz bitdi, amma sual-cavab eləyə bilərik. Bugünkü mövzu ilə əlaqədar. Birinci bugünkü mövzu ilə əlaqədar sual-cavab eləyə, sonra başqa mövzulardan davam eləyə bilərik. Elşad bəy, bir şey deyim. O zaman... Nədir? Bayaqları siz ata, ana, oğul klası yaratdınız. Əgərləri biz indi orada o oğula, məsələn, xarakter metodu vermək istəyiriksə, xarakter, davranış, daha sonra bacarıq, qabiliyyət, nəsələn, belə bir klaslar, metodlar artırmaq. Yəni, onu ən qısaya qədər gedə bilərik də, yəni ki, ürəyimiz dədiyi qədər. Bir-birinə bağlamaq şərti ilə mən bayaq göstərdim. Əlbəttə ki, biz dəfələrlə onu uzada bilərik. Yəni ki, gəlin indi mən bunların ikisinin də içərisini boş saxlayıram. Bir dəqiqə Züleyxa xanım yazıq. Mən çox heyf ki, gec qoşuldum dərsə baxıb suallarımı verəcəm. Özürlü sayın gec. Ey, bir yox Züleyxa xanım. Hə, heyvan klasında, misal üçün, caynaq, görünənlər, gəmincilər, daha doğrusu heyvanda diş. True. Quşda caynaq. True. İndi baxaq görək qartal quşdan törüyüb, quş da heyvandan törüyüb. Baxaq görək qartalda hər ikisi də var mı? Var. Caynaq var mı? O da var. Belə də eləyə bilərdik də. Yəni, həm heyvandan törəsin, həm quşdan. Bu yanaşma heç xoşuma gəlmir. Yəni, mənim məntiq olaraq həqiqətən quş heyvandan törəyə bilərdə. Çünki quş da heyvandır. Amma qartal da quşdan törəyə bilər. Dolayısıyla, yəni, qartal həm də heyvan olmuş olur. Belə eləməkdənsə, zəncirvari bir-birindən törətmək
daha məqsədə uyğundur mənim üçün. JavaScript-də bir dənə klasdan törəmə var. Baş sağ olun. Anladım. Müəllim. Aha, buyurun. Bayaq siz ki, bax, uşağın həm elə bir ki, atanın nəyi idealı birinci səsiydi, ikincisi də ananın rəngi, saçının rəngi. Hı-hı. Orada super yazanda ikisi də gəldi. Həm saçın rəngi, həm səsi. Amma ikinci dəfəsində super yazdız gəlmədi. Bax, orada mən belə qarışdı ki, bu niyə mənə? Bir dəqiqə, A yazaq. Nə idi? Səs tonu. Düzdür. Səs tonu. Səs tonu, mən bunları metod kimi yazmamışdım, da düzdür mü? Property kimi yazmışdım. Define ilə yazmışdınız. Define səs metodu self. Hə, yaxşı. Saç rəngi, onda belə print sarı. Okey, hə, düzdür siz. Bir dəqiqə, bu da class B olsun. Ya da bu ata olsun, bu da an olsun. Bir də class var. Həm atadan törüyüb, həm də anadan. Özünün heç nəyə yoxdur absolutno. Hə, mən harda super çağırmışdım? Yəni ikisindən də törədiyinə görə bu dəqiqə səs tonu da var, saç rəngi də var oğlun. Bir də saç rəngi. Fikir verirsiniz, hətta alt-alta yazıq da səs tonu. Hər iki metodun ikisini də oğul özündə saxlayıb. Səs tonu qalındır, saç rəngi də sarı göstərir. Superə gəlincə, super odur ki, əgər mən parentin hər hansı bir metodunu eyni adlı metodum məndə də olarsa, yəni ki, oğulda da eyni adlı metod var. Misal üçün, def, bunda da səs tonu var. Nə eləmiş oldum? İki valideyndən hansının səs tonu var idi? Atanın da, düzdür mü? Səs tonu metodu atada idi. Oğulda da səs tonu metodu var. Bəli, biz artıq atanın səs tonu metodu ilə əlaqəni itirdik sanki burada. Yəni, mən səs tonunu çağıranda fikir verirsiniz, daha heç nə çıxmır. Ya da özününkü çıxsın da belə. Belə. Atanın səs tonu ilə əlaqəni itirdik. Amma əslində əlaqəni itirməmişik. Super vasitəsi ilə biz təzədən atanın səs tonunu çağıra bilirik. Qalın, həlim, sarı. Yəni, eyni adlı metodları, metod varsa, onun içindən parentin eyni adlı metodunu artıq self vasitəsilə çağıra bilmirik də. Çünki self özünü göstərdiyinə görə, sanki elə bil, bu metodu dəfələrlə içində özünü çağıra-çağıra duracaq rekursiv. Amma mən atanın səs tonunu istəyirəm. Super. Belə. İndi həm atada, həm anada səs tonu olsaydı. Dev səs tonu. İncə. ID super. Hansı birinci dayanan klası, yəni atanın səs tonunu çağırdı. Amma mən ananın səs tonunu istəyirəm buradan. Onda deməliyəm ata self bu şəkildə. Fikir verirsiniz, atanın səs tonunu, ananın səs tonunu çağırdı. Belə. Super bir dənədir, amma törədiyimiz klaslar çoxdur. Super ana klası, yəni parent klası təmsil edirdisə, mən bir superlə
hansına gedib çatacaq? Ona görə superin parametrində onu göstərirəm ki, superimiz bir dənədir deyə bu parametrlərdən bildirirəm ki, superə sən hansı bu klaslardan hansına get çatdı? Yəni hansını təmsil edirsən? Hansı gedə bilməliyik orada. Necə? Adı qeyd eləməliyik. Axtarırıq səməsinə. Bəli, klas sayımız çoxdur deyə superə deməliyik ki, sən tunel olaraq məni hara apar? Hansı klasa apar? Çoxdur. Hə. Boş saxlayanda deyirsən, birinci dayananı aparacağım. Yəni ata klasına aparacağım. Ata self yazanda deyir, atanın yanında duran ana klasına aparacağım. Bax belə. Bu bir dənə də axı ona görə, yəni məcburuq ki, konkret göstərək ki, bizi hara apar çıxardı. Çox sağ olun. Başa düşdüm indi. Bu da belə. Sonra başqa təlimlər də olacaq mənim nə vaxtsa. Başqa təlimlər olacaq ayın 15-i bootcampimiz başlayır. O sadəcə 6 ay davam eləyəcək. Orada web development, mobile app development və desktop app development olacaq. Amma o 6 ay davam eləyəcək də. Məllim, mən də elə bu barədə sizdən bir məsləhət almaq istəyirdim. Mən bilmirəm. Birinci, sizin keçəcəyiniz bootcamp kursuna yazılım, yoxsa ingilis dili kursuna? İkisinin arasında qalmışam, bilmirəm hansını birinci eləyim. İngilis dili kursu nəyə lazımdır? Mən sizə deyim də. Hər bir developer ingilis dili lazımdır. Çünki siz kursu bitirəndən sonra artıq başlayanda işləməyə siz qarşınıza mütləq və mütləq yeni texnologiyalar çıxacaqdır. Çünki bu sahədə hər gün nəsə təzə yeni şeylər çıxır və təzə texnologiyaları siz araşdırıb öz proyektinizdə tətbiq eləyə bilmək üçün onun dokumentasiyasını oxuyub başa düşməlisiniz. Əksəriyyətinin də dokumentasiyası ingilis dilindədir deyə ingilis dili sizin işinizə daha çox yarayacaq, amma o özünüzdən asılıdır da. İstəyirsiniz paralel aparın. Yəni belə deyim də, mən bootcamp-i Azərbaycan dilində, düzdür, dərs materialları ingilis dilində verəcəm sizə. Amma bootcamp ərzində sizə ingilis dili lazım olmayacaq. O 6 ay müddətində lazım olmayacaq. Amma 6 ay bitdikdən sonra sizə mütləq ingilis dili lazım olacaq. Yəni, dərsə görə narahat olursunuzsa ingilis dilini öyrənməyə, ondan narahat olmayın. Yox, gələcək baxımından narahat olursunuzsa, hə, yəni ki, kursdan sonra sizə ingilis dili mütləq lazım olacaq. İndi seçimi özünüz eləyin də, baxın, hansını birinci eləyirsiniz. Oldu məlum, çox təşəkkür edirəm. Türkiyə xanım, bu nömrə, hansı nömrə ilə əlaqə saxlamışdırsa, o xanıma deyin. O sizə, bizim marketing komandası sizə o barədə ətraflı məlumat verəcək. Ödənişlər falan tamam. Barədə. Belə. Başqa kimi sual var? Eşət bəy, o bootcampdə də yəni dərslər hər gün davam edəcək, yoxsa orada da... Hə, o da bootcamp elə stilində olduğuna görə hər gün həftənin 5 günü sadəcə, yəni 5 gün olacaq 6 ay. Dili özünüz də öyrənə bilərsiniz, amma sürətli öyrənmək istəyirsinizsə kursa gedin mütləq. Amma dediyim kimi də, əgər kursa görə narahat olursunuzsa dil öyrənməyə, narahat olmayın. Çünki kurs ərzində çox da, yəni, ingilis dili lazım olmayacaq sizə. Amma kursdan sonraki həyatınızda, o iş həyatı gələcək sonra, onda lazım olacaq ingilis dili mütləq. Oldu dostlar, sağ olun, sabah 7-də görüşərik. Sabah mən istəyirdim sırf JavaScript-də, mən həsr eləyim JavaScript-in obyekt-yönlü proqramlaşmasına, amma Python-ın klasları ilə hər şeyi bitirmədiyimizə görə sabah yenə biraz da Python-dan davam edəcəyik, sonra keçəcəyik JavaScript-də. Dəymə Züleyxə xanım xoşdur. Buyurun,
Oldu. Sağ olun. Gecəniz xeyir. Sağ olun mənim. Sağ olun mənim. Xeyirə qar.